Hər kəsə salamlar bir daha. Timeline hissəsinin çox qarışıq olduğunun fərqinə vardım. Bu sistemdə ilk başlayanlar üçün qarışıq görsənə bilər, amma qorxulu bir şey yoxdur, qorxmayın. Və kəsmək bölməsini seçirik, kəsmək işarəsini seçirik. Və biz lazım olan hissəni seçirik, kəsirik. Bir də bu hissədən kəsirik. Və selection toolu seçirik. Bizə lazım olmayan hissəni götürürük, silirik, dedik. Yenidən ümumi seçərək sonluğa, ilkin başlanıza yaxınlaşdırırıq. Məsəl üçün, bizim videolarımızdan biri, fərz edək ki, bu video buradadır və bunun daha yaxınlaşdırmaq üçün daha sürətli variantını fikirləşirik. Bu boşluğa basırıq bir dəfə və sağ düyməni basaraq, Replay Delete hissəsini basaraq daha sürətli yaxınlaşdıra bilirik. Bunu sizə göstərmək istədim və belə bir, fərz edək ki, belə bir səliqəli videomuz var. Və biz bunun sonluğu da bir, məncə sonluğa bir ax fon əlavə edərək, yenə də Color Mate. Bu səfər yazaq bura qədər, sonluq, okey. Sonluğu əlavə edəcəyik bura. Biraz qarşıya. Bu effektdən daxil olacaq, effect, transition, dislove, deep to white. Belə bir olacaq. Amma məncə bu sonluqda da musiqi ilə əlavə eləmək lazımdır ki, sonluq daha yaxşı olsun. Və sonluqda da musiqi yenə də Ctrl basaraq və aşağı indiririk ki, kesit musiqi daha sakit bitsin. Riski bitməsin. Məsəl üçün ki, talım ki, biz bu istifadə eləməmişik, Ctrl Z-nə geri qaydırıq, istifadə eləməmişik, musiqi riski bitir. Yarımçıq qalır gördüyümüz iş. Ctrl basaraq. Aşağı indir. Bu qədər. Və əsas məsələlərdən birinə keçmək istəyirəm. Text. Adobe Premiere Pro 2017-də tekst yazılışı tamam fərqli yerə istiqamətləndirilib. Mən də axtararkən ilk buranı axtardım, çünki 2016-da tekst buradaydı, title yazılırdı, buradadır. Bəlkə də sizdə buradadır, yenə də bu bölmədədir, baxar sona. Əgər buradadırsa, title-i buradan seçin. Bizdə amma fərqli olaraq File, New, Title basırıq. Eyni anda sizdə burada olduğu kimi burada olacaq və belə bir New Title bölməsi açılacaq və qeyd edə bilərsiniz ki, Text, OK düyməsini basacaqsınız və burada teksti yaza biləcəksiniz. Məsəl üçün yazırıq YouTube dərslik. Font Family-dən seçə bilərsiniz ki, hansı fontları istəyirsiniz. Və burada font size-lə böyüdürək ölçüsün. Ekranın tən ortasına gətirmək üçün center-dən buradan basırıq. Bu düyməni basırıq, artıq ortadadır. Yazının tekstin rəngini dəyişmək üçün dəyişirik bundan və daha dal sarı rəngi qoyuruq. Və belə və yaxud da ölçün bölürük, font size bölürük və yenə də center-ə gətirmək üçün tək, tək, iki deyimi artıq mərkəzdədir. Bundan heç bir şübhəniz olmaz. Yenidən basırıq, bu qədər. Burada gördüyünüz kimi yaza bilərsiniz, əsasən qeyd edə bilərsiniz burada. Orxan. YouTube dərslikləri.
bu bölməni qeyd edə bilərsin, bu artıq mənə lazım deyil, bu hələ ki, bizə heç mənə lazım deyil. Və burada X düyməsini basırız, bu X düyməsi deyim olar ki, OK düyməsindən bərabərdir. Və götürürük, Ctrl-Z-i çox özür istəyirəm. YouTube tekstdə həmən proyekt bölməsindən sol düyməni basırıq, gətiririk qara fonun üzərinə. Və belə bir tekst əmələ gəlir. Məhz bunun da daha parlaq yoxa çıxıb yenidən qayıtması, daha parlaq görsəməsinin effektdən bu effekti seçərə istifadə edə bilərik. Bax. Burada bir şey göstərmək istəyərdim sizə. Burada effektin bu hissəsindən görürsünüz, işarə əmələ gəlir. Tutaraq, sol düyməni basaraq. İrəli apara bilərsiniz ki, effekt biraz uzun zaman çəksin gəlişi. Və yaxud da üzərində 2 dəfə basaraq vaxtını qeyd edə bilərsiniz bura. Mən adətən belə tutaraq nə vaxt çıxacağını göstərmək istəyirəm. Tekst belə yaranır və 2017-də tekstin fərqli yaranmaq stili də var. Burada gördüyünüz kimi T işarəsi var və yaxud T-nə basaraq videonun üzərinə gəldik, qeyd edildik. Məsələn, YouTube. YouTube qeyd edildi və effect controls-a gəldi. Və effect controls-a gəldirək sol düyməni basaraq bunu ümumi alanı götürürük və böyüdürük YouTube hissəsini. Eynən. Eynən buradan frontu dəyişə bilirik. Hər hansı bir frontda və rəngi dəyişə bilirik. Və yaxud da stroke əlavə edə bildik arxa fonuna. Transform hissəsində position scale. Belə. Və sonradan onu mərkəzə gətirə bildik. Də bu özəlikdir. Daha doğrusu bu özəlik mənim çox xoşuma gəldi və çalışıram ki, videolarda bundan istifadə edeyim. Tekst belə yaranır. Tekstin yaranması çox sadədir. İstənilən teksti siz yenə də qeyd edədim kimi proyekt bölməsindən burada title seçə bilərsiniz. Amma bizdə burada olduğu üçün yenə də mən biraz uzun getməli oluram. Tekstlərlə əlavə burada tekst işarələri var ki, göstərir ki, necə hazırdır. Bunlar hazırlardır. İstifadə edə bilərsiniz, istifadə edə bilərsiniz. Mən daha çox minimalist stildə tekstlərə üstünlük verirəm. Daha çox sadə görsənsin və parlaqlığa az önəm verirəm. Bu qədər. Hər kəsə təşəkkür edirəm.